Motor su ilə işləyirmiş, hə? Allah səni saxlasın. Bunu açaq görək. Mən su töksən problem olmaz deyirsən. Xeyr, problem. Dəqiq olsun, zarafat eləmirsən. Hə, problem yoxdur. Allah səni saxlasın. Da deyirəm ki, benzinlə işləyir də. Dostlar, siz yazın nə qədər sayarsınız. Bu maşına bu vəziyyətdə hazır, yəni zəmanətli formada heç bir şeyə ehtiyac qalmayıb da artıq. Bəli, bəli, gəl Al otur. sür, al sür. Gəl göstərək. Avtomat sürətlər qutusu, kondisioneri var. Kondisioner var. İki motor sadə. Maşın gündəlik harda olur? Maşın Qubada olur. Özüm bank işçisiyəm. İşə gedib gəlmək üçün götürmüşdüm. Aydındır. Yəni- Barter təklifi eləməyin əzizlərim. Real gəlib canlı maşına baxana, gələndə belə özünüzlə də su götürün. Əgər boğazınız az quruya bilərdi, yəni maşına lap dərindən baxmaq istəyirsinizsə, zəmanət verir maşın sahibi. Ümumilikdə 655 manat sonuncu dəfə avtomobilə maşın sahibi pul qoyub. İç remen, çöl remen, su pompası, nə bilim, raspidval salliki, vanus, qabaq sallik, qurban sizə hazır maşın verir sizi, sizi alıcıya. Yəni son dəfə bazara Zəmanətli gələndə də yağ, formada. yağ da dəyişib, texniki baxış sığorta hamısı olunur. 5 yerlikdir, sürətlər qutusu avtomatdır. Əlim yandı satır. Yəni belə baxış olunan maşına, Aydındır. qulluq olunan maşına. Dostlar, siz yazın nə qədər sayarsınız. Bu maşına bu vəziyyətdə hazır, yəni zəmanətli formada heç bir şeyə ehtiyac qalmayıb da artıq. Bəli, bəli, gəl Al otur. sür, al sür. Gəl göstərək. Nə dəyişilib o bez detaldır, nədir? Dəyişilməyib heç bir detal. Kraska dəyən yerləri. Xeyr. Əla. Kim istəyirsə əlaqə saxlayın. Məlumat üçün əlaqə nömrəsi qeyd eləyək. 077 556 15 08. Bir daha təkrar edək nömrəni. 077 556 15 08. Üstündə də belə duqası var. Yəni hər tərəfli, əsl elə rayon üçün qəşəng sərfəli maşındır. Üzərində qəşəng şinlər təzə. Al sür, maşın sahibində canına duaçı ol ki, sənə ikinci əlin, yəni belə zəmanətli maşınını təklif eləyir.